Əməkdar artist, opera və balet teatrının solisti Gülüstan Əliyeva Cəbrayıl rayonuna səfər edib. Sənətçi 30 ildən sonra şəhid olmuş əri Zahid Əhmədovun məzarını tapıb. Sosial şəbəkə hesabında məzar başından paylaşım edən müğənni qeyd edib. Bugün böyük qələbəyə gedən yolun başladığı gündür. Düz 30 il əvvəl 1-ci Qarabağ müharibəsində vətən torpaq deyərək canını qurban edən Daxili İşlər Nazirliyinin zabiti Cəbrayılımın igid oğlu Zahid Əhmədovun ruhu şaddır. Düşmən tərəfindən dağıdılmış müqəddəs ziyarətgahda məzarını tapdım. Əməyi keçən qardaşlarıma minnətdaram. Burada yatanların ruhu şad olsun.